ABS üst bucağında bucaq BAS'i BCD'ye bərabərdir. BC tərəfi 12'dir. BD tərəfi 8 və AD parçasının uzunluğunu bizdən istəyir. AD parçasının X-ini işarə etsək və 3 bucaq ABC ilə 3 bucaq BDC diqqət etsək. 3 bucaq ABC. Burada B bucağını ortaq olaraq götürsək, deməli alınacaq BDC bucağında 3 dənə. Xətlə 3 qövsə göstərsək. Deməli, böyük 3 bucaqda, ABC 3 bucağında B təpəsini ortaq götürsək, həmçinin A bucağı da C bucağına bərabər olduğu üçün D bucağı ilə digər 3 bucaqdakı böyük CB bucağının da kongruent olduğunu görərik. Deməli, kongruentlikdən istifadə edərək A, B, C deyirik. Və 3 bucaq C, B, D-yə kongruentdir. Uyğun tərəflərin, bucaqların qarşısındakı tərəflərin nisbətlərini yazaq. Deməli, B bucağının, iki xətlə göstərmişik, A bucağının qarşısındakı böyük 3 bucağa nəzərən 12 tərəfinin, C-nin qarşısındakı 8-ə nisbəti bərabərdir. Bu bucaqdakı, yəni 3 dənə xətli göstərdiyimiz A, C, B bucağının qarşısındakı tərəf 8 plus x və kiçik 3 bucaqda isə D bucağının qarşısındakı tərəf 12-yə nisbəti. Deməli, 8 vurulsun 8 üstə gəlsin x bərabərdir. 12 vurulsun 12. Tənliyimizi həll etsək, 8 üstə gəlsin x bərabərdir. 144-ü 8-ə bölsək. 144 bölünsün 8. 8 plus x bərabərdir 18. X-də bərabərdir 10 alaq. Deməli, AD parçasının uzunluğu 10 olacaq.